yerdə nəvardırsa onun şərinə təriflər söyləyir, təsbih edir. Quşlar, dağlar, daşlar, nəvardırsa göydə və yerdə hamsallahəzəллаhə təsbih edir. Ona həmd edir, ona sənayə edir, ona tərif eləyir. Sən də Allah həzəlləhə dua edərkən birinci ona həmd etməlisən, ona sənayət etməlisən, onu tərifləməlisən və bu duanın ədəblərindəndir. Və bəzi müsəlmanlar vardır ki Vallahi billahi aylarla Allah'a dua etmir. Aylarla, illərlə dua etməyənlər var. Çəkili bir kənara Allah'a dua etmir, Allah'a yalvarmır. Allahdan onun qəlbini sabit etməsini istəmir. Dilinin düyünlərini açmasını istəmir. Elminin artırmasını istəmir. Fitnələrdən salamat qalmasını istəmir. Qəbr əzabından Allah'a sığınmır. Qəbr əzabından qorunmasını Allahdan istəmir. Ölməyə qında sabit olmağı Allahdan istəmir. Qiyamət gününün dəhşətindən salamat qalmasını Allahdan istəmir. Və hər birimizi qarşıda böyük imtahanlar gözləyir. Mərhələli-mərhələli imtahanlar gözləyir. Allahu akbar. Yəni mərhələli-mərhələli imtahanlar bizləri gözləyir. Fə o imtahanlarda sabit olmaq üçün gecə və gündüz Allah'a yalvarmalısan, Allah'a dua etməlisən. Vəhimlə Muhammad sallallahu alayhi və sallam nə qədər Allah'a yalvarardı? Nə qədər Allah'a dua edərdi?